sarallam sollam. Sen gelen yolda ben taşka yollam. Sensiz gül kimi sarallam sollam. Simanda gam görsem bulut tek dolan. Dünyanı görürüm ben iki renkte. Bu sigidilerim eyni ahenkte. Ben suda sıyıram kırık sahenkte. Gel dünya rengini değişsin ya. Yarın, yarın, yarın. Yarın, yarın, yarın. Thank you.
söylenerdi. Bu günah ne sendedir, ne de bende. Tamaşaçılarım, hoş gördük hər birinizi. Bəli, nə günah sizdədir, nə də məndə ki, mən sizi sevirəm, siz də məni sevirsiniz. Hər sabahınız xeyrə uğura açılsın. Bəli, operatorlarım, mənim dəyərli bu sabah kollektivim, dəyərli prodüserim, rejissorlarım, dayım, Ramiz dayım, mən sizi çox sevirəm, hər birinizi. Hər biriniz mənim üçün çox əzizsiniz və sizi görəndə doğrudan da əhval-ruhum çox gözə olur. Bəlkə də əsəb oluruq, gərgin oluruq. Can, çox sağ olun. Mən də sizi sevirəm və hər biriniz mənim üçün çox dəyərlisiniz və bura dəvət olunan hər bir qonağım mənim üçün çox dəyərlidir. Çünki sevmədiyim heç bir qonaq studiyamızda olmur, hörmətli tamaşaçılarımız. Bugün də əhval-ruhiyyəmiz çox gözəldir. Çünki özəl buraxılışımızdır. Bəli, artıq 4 gündür ki, özəl buraxılışımız var və bu həftənin elə 5-ci günü də özəl buraxılışımız olacaq. Bugünlərdə çox maraqlı bir qonağımız olacaq, sevgidən danışacaq bugünləri. Amma çox gözəl bir mövzumuz var. Əslində, prodüserim bu mövzunu mənə söyləyəndə dedim ki, bunun bizə heç bir aidiyyatı yoxdur axı. Biz çünki xoşbəxtik ikimiz də və bizim ömrümüzdən gedənləri geri qayıtmasını heç istəmirik. Gedən gedib, getdiyi an bitib. Biz gedəni deyil, gedən bizi itirib. Bəli, ona görə də biz həyatımızdan çıxanlara təəssüflənmirik. Biz həyatımızdan çıxanlara sadəcə olaraq layiq olmadığı üçün çıxdığına görə sevinirik. Və salam. Və biz belə deyim də sevirik, sevilirik və əsas odur ki, həyatımızda sevgi var. Və bunun üçün xoşbəxtdir. Və bəli, ən əsası və ən önəmlisi, biz ona görə xoşbəxtdir ki, biz bu sabah komandası olaraq tamaşaçılarımız tərəfindən sevilirik, gözlənilirik və izlənilirik. Bu bizim üçün hər şey deməkdir. Və ən əsası sevə-sevə. Əgər bizə hansısa bir tamaşaçı bizə olan sevgisini yazırsa, etiraf eləyirsə, deməli, biz artıq xoşbəxtik. Bugün maraqlı bir mövzu ətrafında danışacağım. Amma mən təşəkkürlərimi bildirmək istəyirəm. Sumqayıt şəhəri Sülh küçəsində yerləşən 377-də Lecişar Mağazalar şəbəkəsində dərin təşəkkürlər. Deməli, bəli, ünvanı yadımdan çıxartmışdım. Deməli, o qədər hər gün artıq Lecişarım doluruq ki, biz... Artıq mənim kollektiv söylür ki, bizdə geyim qalmayıb sənin əlindən, Əminə xatun. Geyimlərimiz qalmayıb, geyimlərimiz tükənib, amma yox. Biri-birindən maraqlı, biri-birindən rəngarəng geyimlərimiz olur orada. Bax, bugünkü gözəl libasıma görə də mən Yedişar Mağazalar şəbəkəsinə dərin təşəkkürlərimi bildirəm. Hörmətli xanımlarımız, hörmətli bəylərimiz, xanımlarınızın gözəl görməsini istəyirsinizsə, mütləq şəkildə Yedişar Mağazalar şəbəkəsinə öz tuta bilərsiniz. Və elə yeri gəlmişkən bu bayram günlərində də bilirsiniz ki, bayram günlərini keçirik, bayramda da xüsusi olaraq endirimlər var. Yaxından görməmsən, mənim Nəriman nə olub? Hə, çək yaxından, çünki mən təşəkkürlərimi bildirəcəm. Sumqayıt şəhəri 4-cü mikrorayonda yerləşən studiyadan mənim dəyərliyim Vəfa xanıma. Bugün Vəfamın doğum günündə eyni zamanda. Vəfa, səni öpürəm, baxmayaq ki, bunun doğum günündə, amma səhər-səhər məni bəzəmişsən, düzəmişsən və tamaşaçılarımı ixtiyarına göndərmişsən. Təşəkkürlərimi bildirəm sənə, çox sağ ol, əzizim, minnətdaram, sən mənim üçün çox dəyərli bir insansan. Çünki mən artıq 3 ildir ki, səni tanıyıram və yaxşı ki, səhər-səhər bir statusda yazmışdım elə ona. Deyirəm, yaxşı ki, sən varsan, yoxsa mən səhər saat 6-dan kimi yuxudan durquzardım, kimi bezdirərdim, kimi incidərdim, bəli. Ona dəyər, bax, prodüserim söylür ki, ona dəyər, çünki ən gözəl aparıcı buradadır studiyamızdadır. Mən bu gözəlliyi görə sənə borcluyam, çünki hər səhər-səhər əziyyətimi çəkirsən. Özüm, inanın, mənə hərdən özüm yuxudan dura bilmirəm. Bir də görəm, artıq ustam oradadır, zəyən vurub ki, sən gəlmirsən bura, mən artıq səhər sübdən buradayım. Bax, buna görə mən sənə təşəkkür edirəm. Yaxşı ki, varsan, hər zaman xoşbəxt olasan, hər zaman yanımızda olasan və hər zaman səni sevənlərin yanında olasan, bilirsən ki, səni sevən və sənə önəm verən dəyərli insanlar var sənin həyatında. Mən o insanların hər zaman sənin yanında qalmasını arzu edirəm, çünki sən mənim üçün çox dəyərlisən, öpürəm, heç kimə, heç bir zaman səni dəyişmərəm. Ad günün mübarək olsun, axşam sənin yanındayım bir daha. Bugünləri mövzumuz var, maraqlı mövzumuz var. Hə, biraz bir lirika verin, görüm zəhmət olmasa, çünki
Biraz mövzumuz insanı duyğulandıracaq mövzudur. Çünki bu günləri kimin keçmiş gedənləri, ömründən gedənləri yadına düşəcək və kimlərinsə həyatımızdan getməsinə baxmayaraq onların hələ də yolunu gözləyən insanlar var. Bax, elə həmin insanlar üçün belə bir mövzu bu günləri işləyəcək ki, qayıt ömrüm günüm, yanıma qayıt. Dəyərmi o insanın qayıtmasına? İkinci şans verməyin bir mənası varmı mənim əzlərim? Birinci də sənin qədrini bilməyən, sənə dəyər verməyən, səni önəmsəməyən insan ikinci dəfə gəlib sənin həyatına xoşbəxtliyi gətirə biləcəkmi? Bilmirəm. Qayıdı kimizin xətrinə qayıb. Qayıd sevgimizin xətrinə qayıb. Bəlkə də o sevgi üçün qayıtmağa dəyər. Çünki böyük sənətkarımız, bax elə Qədir Qızıl səsin ifasına da səslənir, sevgimizin xətrinə qayıt. Bəlkə də o sevgi varsa, o ülvi məhəbbət varsa, o məhəbbət safdırsa, bax elə o sevgiyə görə qayıtmağa dəyər. Əgər o sevgidə süsün maraqlar yoxdursa, reykarlıq yoxdursa, saxtakarlıq yoxdursa, onda əlbəttə ki, o sevginin qayıtmasına dəyər. Bu günləri üç insan dəvət eləmişəm studiyamıza. Üçü də sevir. Üçü də sevilir. Üçü də insanlar tərəfindən artıq qəbul olunub. Və mən beləliklə artıq qonaqlarımı studiyamıza dəvət eləmək istəyirəm. Gəlsinlər. Və bu günləri ola bilər ki, elə öz sevgi ətraflarında şəxsi olaraq buradan söylədilər, bir ismarıcılarına söylədilər. Nə olar ki, hər yaşda sevə bilərsən. Əsas odur ki, sənin sevən qəlbin olsun. Əsas odur ki, sənin sevən ürəyin olsun və sən sevirəm sözünü dilinə gətirə biləsən. Bunu bacarasan. Bəli, dəvət eləyəcəm yanıma. Gözəl xanımımız, hər zaman qadınlarımızı qoruyan, gözəl natiqlik qabiliyyəti ilə seçilən, və hər zaman şarımlı bir xanımdır, hər zaman özünə baxımlı bir xanımdır. Bugün də çox gözəldir, o bilir ki, Əminə Xatun gözəlliyi aşıqıdır və gözəl xanımlar görəndə bəli sevinir. Gəlsin bizim gözəl xanımımız Qəmər xanım Əliyarova. Nə gözəlsiniz siz bu günləri, Qəmər xanım? Valla elə sizdən gözəllik gəldi bizə. Özümüz istəyirdik, hər halda sinyalcı gözəl deyilik, Əminə xanım. Maşallah, maşallah, mən sevinirəm, valla. Gözəl xanım deyilik, gözün gözəli. Teymur əmi demişkən, Çin gözəli. Həqiqətən də gözəlsən, qarşılıqlıdır. Səxsi verib də mənə əmimizdən. Qarşılıqlıdır. Və dəvət eləmək istəyirəm növbəti qonağımızı. Qəmər xanım, o qədər sevir bu xanım, o qədər sevir bu xanım. Bu xanım sevgi ilə, sevgi ilə yaranıb bu xanım. Bu xanımın hər saniyəsi, yemək yiyəndə də, oynayanda da, gəzəndə də sevgi ilə eləyir bu xanım. Valla, küçədə gəzəndə də sevgi ilə gəzir, hər şeydə bir sevgi axtarır. Xoşbəxt insandır yəqin ki, deməli. Bəli, mən düşünürəm ki, o insanı Allah hər zaman problemlərdən uzaq eləsin, elə heç bir problemi yoxdur. Çünki hər problemə qarşı da bir sevgi ilə yanaşır o insan. Və deyilir belə insanlara. Bəli, ona görə tez-tez dəvət edirik ki, o, belə deyim də, ruh yüksəkliyi olmayan insanlar o xanıma baxsınlar, bir stimul alsınlar. Və onu da nəzərinizə çatdırım ki, həmin xanımı məhz bu sabah kəşf eləyib. Bəli, bu sabah kəşf eləyib o xanımı və tamaşaçılara sevdirib. Və söylür ki, məni qısqanır. Daşa qısqanın, divara qısqanın, belə qısqan, bütün günü telefon əlinizdə gəlsin. Haradasan sor, birazdan gələcək, bax, özü sözlərimin nə qədər doğru olduğunu təsdiqləyəcək. Sevgi şairəsi Sarıgül xanım Yağmur gəlsin. Qayıt şiirimin səhrinə qayıt, qayıt ömrüm günüm yanıma qayıt, qayıt ikimizin xətrinə qayıt. Necəsiz, Sarıgül xanım? Bu gözəlliyi görəndə istər-istəməz gözəllik mənalı sağın sən dünən də, bugün də. İlahi gözəlliyin vəsfində, tərifində hansı göz kör olmaz ki, hansı dillal olmaz ki? Bu gözəlliyiniz qarşısında Allahıma şükür edirəm. Bizi sevməyən gözlər qoy kör olsun elə, eyb yoxdur, qoy olsun. Bəli, biraz zəhmət olmasa, mehriban əyləşək, biraz xayiş edirəm, biraz. Qəmər xanım, siz gəlin mən tərəfə zəhmət olmasa biraz, çünki bir bəyi dəvət eləyəcəm. Sevilən sənətkarımızdır, doğrudan sevilir o insan və onu tamaşaçılarımız çox sevir. Və çox sağ olsun ki,
Bir müddət efirlərdən uzaqlaşdı, amma bu sabaha nə zaman dəvət elədiysə, heç bir zaman bizim dəvətimizi, belə deyim də, yerə salmadı. Doğrudan da gəldi. Çünki bilir ki, bu televizyonu çox sevir. Demək ki, gəlir Məmmədovdur. Deyəcəm. Demək ki, doğrudan mı deyirsiniz? Çünki siz onu çox sevirsiniz. Doğrudan mı? Bəli. Nə gözəl xoşbəxtlik, nə gözəl bayram hədiyyəsi. Bizim dəyərli sənətkarımız gələcək ilə tamaşaçılarımızın da bayramını təbrik eləmək üçün Qədir Qızılsəs ifası ilə. Yüreğinə axıb köçdüm, min gözəldən səni seçdim. Sən qədrimi heç bilmədin, günahımdan hər an keçdim. Yüreğinə axıb köçdüm, min gözəldən səni seçdim. Sən qədrimi heç bilmədin, min gözəldən səni seçdim. Sən qədrimi heç bilmədin, min gözəldən səni seçdim. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, yollarına işıq saçdım. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, harda oldum, ora qaçdım. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, yollarına işıq saçdım. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, harda oldun, ora qaçdın. Sən qədrimi heç bilmədin. Ezitti yolumuzda tikan bitti, iller geçti, aylar öttü. Sen qədrimi heç bilmədin, sevincimiz nə tez etti. Yolumuzda tikan bitti, iller geçti, aylar öttü. Sən qədrimi heç bilmədin, min gözəldən səni seçdim. Sən qədrimi heç bilmədin, min gözəldən səni seçdim. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, yollarına işıq saçdım. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, harda oldun, ora qaçdın. Sən qədrimi heç bilmədin. Sevib sənə könül açdım, yollarına işıq saçdım. Sən qədrimi heç bilmədin.
Sevip sana könül açtım, harda oldura kaçtım, sen kadrimi hiç bilmedin. Sevip sana könül açtım, yollarına ışık saçtım, sen kadrimi hiç bilmedin. Sevip sana könül açtım, harda oldura kaçtım, sen kadrimi hiç bilmedin. Sevip sana könül açtım, yollarına işini saçtım, sen kadrimi hiç bilmedin. Sevip sana könül açtım, harda oldura kaçtım. Teşekkürüm Kadir'im, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Hoş gördük sizləri. Nə gözəl, gözəl gün, nə gözəl. Görün, necə insanlar bugün siz dəvət etmişsiniz. Sizin hər gəlişiniz bayramdır ya bizim üçün, deyim biləsiniz. Gəlimdən alanım, tatlı dərdə salanım, heç ağlımdan çıxmazsan, gəl başına dolanım. Qoy səni səndən alım, eşq ateşinə salım, öpücüklə söndürüm, özüm ateşlə qalım. Elimizin fəxri sən, elimizin. Bunlar mənim balalarımdır, məni başa düşərlər. Amma elin milli nemətini, dünyanın gözəlliyini qavramaq üçün gərək mənəvi dünyanın zəngil ola. Halal olsun sizə. Buyurun, elin işin qədirəm zəhmət olmasa. Halal olsun sizə. Səhər, səhər, adamı bir sevgi ateşlə tuturlar, maşallah olsun. Bugün nə çalışdım ki, Qədir müəllimin ruhuna yaxın olan xanımları dəvət edeyim. Çünki bir müğənni ki, sevgidən oxuyur hər zaman, elə sevgi ilə qəlbi döyünən xanımları da dəvət eləməliyəm ki, tamamlansın. Çünki Qəmər xanımı mən söyləyim ki, illər öncə arzusu idi ki, Qədir müəllimi görsün, canlı görsün. Biz də ki, bu sabah kollektiv olaraq. Hə, bu sabah verilişimdə. Usardan gəlmişsin, özdə bugündən. Bugün məxsusi oradan gəlmişəm, Qədir müəllim, sizin eşqinizə. Həqiqətən də keçən verilişimizi söylədim, yenə də bugün də bizim üçün sürpriz oldu. Sizinlə burada studiyada görüşməyimiz. Doğrudan da bizim gənclik çağlarımızı fikir verəndə, bəlkə də biz sevgini sizin gözünüzdə gördük və sizin qəlbinizdəki o ateşlə sevgini anladıq. Ki, sevgi nə qədər dərin olur, sevgi nə qədər təmiz olur. Bəlkə də siz oxuyandan sonra, sizi tanıyandan sonra bizdə sevgi anlamında bir fenomen, bir beyinimizdə bir fikir gəldi ki, görəsən bu sevgi nə olan şeydir və həqiqətən də biz gəncliyimizdə, o gözəl çağlarımızda, o sevən çağlarımızda sizlə qoşa həyatda qoşlaşmışıq. Yəni sizin gənc və gözəlsiniz. Təşəkkür edirəm. Yox, amma bizim qanaxam çox üzrsən, mobil operatordan tamaşaçımız zəng vurub gözətdirməyə. Saraydan Sevinç xanım xəttədir. Alo. Bəli. Salam. Salam Əmnə xanım. Əleyküm salam. Salam. Hər vaxtınız xeyir olsun. Buyurun. Necəsiz? Qonaqlarınızı da salam deyirəm. Qədir Məmmədov çox sevirik. Çox sağ olun. Çox sevirik. 97-ci illərin təşkilə. Qayıt ömrümü günümə qayıt, yanıma qayıt. Onu deyirsiniz. Əgər mənə dəyər verməyənə, mən heç vaxt öz qəlbimdə yer vermərəm. Aha, çox gözəl, çox gözəl. Bəli, çox sevərəm. Ancaq ki, mənə dəyər verməsə, mən heç vaxt onu dəyər vermərəm. Sizləri öpürəm, Əmnə xanım. Çox sağ olun, əzizim. Çox sevirəm. Təşəkkür edirəm, əzizim. Var olasınız, çox sağ olun. Tamaşaçımız idi, bəli. Mövzu ilə bağlı fikirlərini söylədi. Bizim telefonlarımız açıqdır. 648-08-47 nömrələrinə zəng vura bilərsiniz və 88-72 SMS-lərinizi gözləyirəm. Qonaqlarıma suallarınız varsa, təbrikləriniz, istəkləriniz varsa, 88-72 aktivdir sizlər üçün. Telefon zənglərimiz artıq mən orada nə işləyirəm çoxdur. Üzr istəyirəm Sargül xanım, mən çox üzr istəyirəm sizdən. Bayaqdan telefonlarımıza zəng gəlir, biz sadəcə olaraq hər kəsi qoşa bilmirik, amma mütəmadi olaraq işləyəcəyik tamaşaçılarımızın fikrində. Və tamaşaçımız, çox tamaşaçılarımız əvvəl söylür ki, qayıt mahnısını istəyirlər mütləq. Elə bu anda eşidək, Qədir müəllim, xahiş edirəm. Daha sonra söhbətlərimizə başlayacağım. Thank you.
ne vaxtdır özümlə yalqız qalmışam. Bir həsrətimin ətrinə qayıb, şirin arzulardan çətir qurmuşam. Qürbətdə nəyin var çətrinə qayıb, şirin arzulardan çətir qurmuşam. Gürbətdə nəyin var çətrinə qayıb. Qayıb, qayıt şeirimin səhrinə qayıb. Qayıt ömrüm günüm yanıma qayıb. Qayıt ikimizin xətrinə qayıb. Qayıt sevgimizin xətrinə qayıb. Qayıb, qayıt şeirimin səhrinə qayıb. Qayıt sevgimizin xətrinə qayıb. Barlı sədaqətim var, tükənmə sevgim var, məhəbbətim var. O qəmli qüssəli nəğmələri qarışdır şeirimin sətrinə qayıb. O qəmli qüssəli nəğmələri qarışdır şeirimin sətrinə qayıb. Qayıb, qayıt şeirimin sətrinə qayıb. Qayıt ömrüm günüm yanıma qayıb. Qayıt ikimizin xətrinə qayıb. Qayıt sevgimizin xətrinə qayıb. Sevgimizin xətrinə qayıb. Qayıb, qayıb şeirimin sətrinə qayıb. Qayıb ömrüm günüm yanıma qayıb. Qayıb ikimizin xətrinə qayıb. Qayıb sevgimizin xətrinə qayıb. Şeirimin sətrinə qayıb. Qayıt ömrüm günüm yanıma qayıb. Qayıt ikimizin xətrinə qayıb. Qayıt sevgimizin xətrinə qayıb. Qayıb, qayıt şeirimin sətrinə qayıb. Qayıt ömrüm, günüm yanıma qayıb. Qayıb, ikimizin xətrinə qayıb. Qayıb, sevgimizin xətrinə qayıb. Qayıb, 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 qayıb.
Niyə deməyim ki, qayıt. Sənsiz dolaşıram sənli yolları. De görüm hardasan, tez ol, qayıt, gəl. Sənin səsin həmin səsdir, baxışın ögey. Səsin tək doğma ol, tez ol, qayıt, gəl. Unutmaq üçün gərək unudulasan. Bu eşqin yolunda tənha yalasan. Öz etdiyin səhvi özün qanasan. De görüm hardasan, canım, qayıt, gəl. Gəl ki, uçurulaq bütün sədləri. Gəl ki, biz yaşadaq bütün gözəllikləri. Gəl ki, bu sevgini yenidən quraq. Gəl ki, maniyələri vuraq, uçuraq. Gəl, gəl, gəl. Teşəkkür etmək. Buyurun, eyləşə zəhmət olması qədər. Ölməz musiqidir. Xoşbaxt olun, Allah adamın ruhunu uçurdur. Musiqisi, əl baxış, sözləri mərkəz. Gözəl, gözəl, gözəl. İfa gözəldir, Qədir müəllim. İfanız gözəldir. Eyləşə Qədir müəllim. Mənə gəlir ki, bu mahnı sevgi himnidir. İnanırsınız ki, bu mahnıdan sonra bütün o güzel sevenler kaydacak. İnan o kadar bir təsirli, o kadar. Bir ömür seveceğim adam. Demek ki, mən sənə yadam. Səsini eşitdikcə dəli olurum adam. Allah səni qorusun. Çok sağ olun, Ay Sargül xanım. Teşekkür ederim. Ay Sargül xanım. Kimlərə deyirsiniz ki, bax, qayıt ömrüm günüm yanıma qayıt. Etiraf eləməyi sevirsiniz, bilirəm. Bilirəm, bilirəm. Deyirlər, sən məni xatırlayanda, sevdiyin yarına baxmırsan daha. Çevrilib kənara, başqa gözəlləri xatırlayırsan. Sən alan üzüyü mən taxan zaman, sən olan otaqda darıxan zaman, sevdiyim gözlərə mən baxan zaman, başqa gözəlləri xatırlayırsan. Ay mənim sevdiyim adam, bir ömür əzizlədiyim adam, yolunu gözlədiyim adam, mən pəncərəndən baxanda başqa gözəlləri xatırlayırsan. Belə. Yo, mən sualımın cavabını tam olaraq ala bilmədim sizdən. Siz örtülü şəkildə onda sən qoy deyim. Nədir bu titrəyiş? Nədir bu göynək? Könlümdə həzin bir sevgi ağlayır. Dayanıb yol üstə boynum bükərək, könlümdə həzin bir sevgi ağlayır. İndi baxaldım. Damır asta-asta qəm ürəyimə, yağmurlar çiləyir nəm ürəyimə. Sevgisi yazılıb kəm ürəyimə, könlümdə həzin bir sevgi ağlayır. Deyə də bilmirəm sirri heç kimə, elə gizlicə də vur sarı simə. Bəlkə də bir doğru sevgi eşqinə, könlümdə həzin bir sevgi ağlayır. Aydındır, aydındır, aldım cavabımı, qəbəxəmizə necə aldım. CSN-dən bir tamaşaçımız xəttədir, Rəmin bəy. Görək nə söyləyəcək bizə, alo. Alo. Bəli. Sabahınız xeyirli olsun. Hər vaxtınız xeyir, buyurun. Alo. Buyurun, buyurun, eşidirik sizi. Bütün Azərbaycan xalqını təbrik edirəm bu Ramazan bayramı münasibəti ilə, o cümlədən qonaqlarınızı da salamlayıram. Çox sağ olun, təşəkkür edirəm, buyurun. Vallah, Qədir müəllim oxuyanda adamın ruhu dincəlir. Minnətdaram Qədir müəllim sizə də. Çox gözəl mövzuya toxunmuşsunuz. Elə qayıt, ömrümə qayıt. Bu günləri bizim siyəzənimizin fəxri, Pərviz Siyəzənli Meyxana ustadının ad günüdür, doğum gündür. Biz də onu təbrik edirik, bir təbrikimiz var. Biz də təbrik edirik, bütün doğum günü olanlara təşəkkür edirəm. Təşəkkür edirəm zənginizə görə, çox sağ olun. Qəmər xanım, maraqlı bir mövzumuz var. Qayıt, ömrüm günüm yanıma qayıt. Bir xanım olaraq, əlbəttə ki, hər kəs sevir, sevmirəm deyən insan yoxdur. Əgər varsa da yalan deyir, onun saxta insan olduğuna inanın. Yəni, səmimi söylüyorum bunu. Kimə baxı söylüyorsunuz onu? Mən sizə hər zaman sözün düzünü deyən bir xanım olaraq tanımışam. Bilirsiniz, həyat çox keşməkeşidir, çox qəribədir. Əgər bir insan varsa, bu günlər desin ki, yox, mən sevməmişəm. Yəni, etiraf eləməyə bacarmır, özü yalan olar, özü yalan danışar. Amma insanı yaşadan, bizləri yaşadan bugün bizim çaldığımız qələbələri, bizə necə deyərlər, enerji verən, bizə həyatı yaşamağı öyrədən, bizi tərbiyələndirən, bizə bəzən əzab verən ən böyük elə fenomen özü sevgidir. Yəni, kimsə desə ki, sevgi yoxdur. Mən yenə deyim, etiraf edirəm bu günləri, mən çox uzun zamandan sonra öz sevgimi burada tapdım. Bəlkə bu gün sizin üçün qəribə gələr, amma həqiqətən də Qədir müəllim mənim xəyallarımın sevgisi olub.
Mən həqiqət, bax indi bəlkə mənim həyat yoldaşım var, bəlkə mənim oğlanlarım var, bəlkə mənə qısqanacaqlar. Amma ən gözəl sevgi, ən gözəl sevgi xəyal sevgisidir. Çünki həqiqi sevgidən insana əzab gəlir, çirkat gəlir, imtihanlar gəlir. Amma kənardan kənara bu insanın bir həyatda yaşamağını, ben onu, bax, Adicə Qədir müəllim bu günləri o mahnını elə bir söylədi ki, mən bəlkə də onu qısqandım ki, yəqin Qədir müəllim kimisə sevir, o sevgili mahnısını onun üçün oxudu. Amma mən bilirəm ki, bu nə qədər təmiz və pak bir sevgidir. Yenə də deyirəm, o sevginin bir sevgidən çox çəkdiyimiz əzabların qayıtmasını istəyirik. Bəzən ayrılıb görür ki, biz bu insanı sevirik. Amma ayrılanda görür ki, o sevgili yox, öz əzablarımızı sevmişik. Öz sevgilərimizi sevmişik. Özümüz demək, bir... deyərmi? Bax, o sevgiyə görə... bax, indi mən onu çəkmək. Gətirəm sizə, etiraf edirəm ki, amma həqiqətdə sevgi bir histdir, sevgi bir xəyaldır. Həqiqi sevgi, demək olar ki, əbədi bir sevgi yoxdur. Sadəcə olaraq yalanlardır. Amma uzaqdan uzağa bir sevgi yaşayırsansa, əsl sevgi odur. Əlbət ki, mən bugün deyərdim ki, qayıt, amma hansı insan yox. Xəyallar qayıtsın, xatirələr qayıtsın, sevən anlar qayıtsın. Sevgi var, mənim dəyərli prodüserim, niyə yoxdur sevgi? Sevgi var, həm də necə lazımdır var. Xeyr, sevgini ucuzlaşdıran insanlar var, gözəl sevgilər var, sevginin dəyərini bilən insanlar var. Əgər kimlərsə qazanmayıbsa sevgini, bu artıq onların problemidir, bizim deyil. Bir iki bir sevgi yağışı istəyir könlüm. Buyurun. Əlbəttə siz Əmlə xanım düzgün dediniz. O sevgini cılızlaşdırmaqdan qorxuruq hər zaman. Ona görə xəyalpərəst olmağı daha üstün görürük. Razısınız mənə? Biraz öncə xanım orada mənə bir qəşəng şeir söylədi. Bir dəli sevgiyə ehtiyacım var. Bax, görürsünüz mü? Quş olsun könlüm. Eşqin göylərində quş olsun könlüm. Sevda dənizinin dərinliyində, o əngin göylərin sərinliyində qonatsın, qanadaşsın, uçsun, ucalsın könlüm. Birlikdə sevdiyin insanla qocalsın könlüm. Bir sevgi yağışı istəyir könlüm. Elə yağa-yağa isladan əri. Qaçıb gizlənmərəm ağac altında. Ağrılı sümüyüm islana dək, o ruhum dincələnə dək bir sevgi yağışı istəyir könlüm. Bax, indi mən yaşda olanda hamı sual verər ki, bu nə sevgi yaş? İlahi sevgidən tutmuş, övlada sevgi, həyat yoldaşına sevgi, yazın, baharın, yayın, qışın ən gözəl bir məqamlar var. O məqamı duya bilirsənsə ona sevgi. Bir də sənət, hətta 4 yaşında uşaq bir doğma bağışına başlar, o da sevgidir. Sevgi geniş məfhumdur, elə belə dar. Amma ki, bizim Qədir müəllimə sevgimiz. Yəni, bu insanı, özür istəyəm, narahat olmayın, yəni ailənizi də Allah qorusun. Yəni, biz o qısqan şeirini oxuyacaq, hamı sakitləşəcək. Yəni, bu belə şeydir ki, mənəvi balansınız güclüdür. Sizin mənəvi dünyanız güclüdür. Bax, bu şov əhlində yaş təcrübəm də göstərir. 20 ildə təhsil şöbəsi müdür işlədiyim üçün, dövlətin tədbirlərində də şükür Allaha. Dahi öndərimizlə də qurultaylarda iştirak eləmişəm. Sizin adınıza hələ indiyə qədər bir belə mənfi emosiya, mənfi söz bu cəmaata ki eşidilir də. Mən heç kəsin adını çəkməyə mənəvi də ixtiyarım yoxdur. Çünki bura bizim bayram. Yəni iki bayram üçün. Sagi xan, tamaşaçılarımız yəni şeir istəyirik sizdən. Qısqanma şeirini, xayş edirəm. Xayş edirəm şeiri sizdən. Qoy səni qurban. Qoy mən inanmayım bu ayrılığa. Bir çinar yarpağı budaqsız qalar. Əgər qısqanmasan bu sevdamızda, bir arzu, bir istək yarımçıq qalar. Əgər sevirsənsə, sən məni qısqan. Mən də bu duyğu ilə öynüm hər an. Məni qısqandığın xoşdur mənim üçün. Qısqanmayan ürəkdaşdır mənim üçün. Bu duyğu gözlərdə yaşdır mənim üçün. Əgər sevirsənsə, sən məni qısqan. Mən də bu duyğu ilə öynüm hər an. Hara gedirəmsə, zəng elə, danış. Hər nə edirəmsə, işimə qarış. Hər addım başında hardayam soruş. Telefon əlimdə izlənsin hər an. Gördüyüm hər şeyə sən məni qısqan. Ay ömrüm, gəl qısqan, səs sal hər yana. Gəl, meydan oxuyaq biz bu cahana. O qədər qısqan ki, yığılım cana. Sev görüm nə qədər sevilər insan. Gördüyün hər kəsə sən məni qısqan. Sev məni ürəkdən, aşiq ol mənə. Sadəcə istəklə sadiq ol mənə. Mən də sevdiyimi göstərim sənə. Sev görüm nə qədər sevilər insan. Gördüyün hər kəsə sən məni qısqan.
Diqqətiniz üçün təşəkkür edirəm. Ən sevdiyim Müsadir Əli sevgiyorum. Nə qədər sevilər insan. Allah sizi sevilir, nə qədər sevsəz o qədər yaxşıdır. Qədir bəyəm. Ağlı gedir, sonradan Allah. Qədir bəyəm, sizdən gəlmədin. Gəlmədin, baş. Amma Qədir müəllim hər zaman gəlir yanımıza.
yollarım, sözün emrim, hasretimin özün emrim. Ben gözledim, sen gelmedin. Gece küstüm, ay da battı. Yuhusuna aram kattı. Yüreğimi nerede yattı? Ben gözledim, sen gelmedin. Gece küstüm, ay da battı. Yuhusuna aram kattı. Yüreğimi nerede yattı? Ben gözledim, sen gelmedin. Da 50'ye, yaş satsa da neçiyə, ümidimizi kəsməyə, ümid bir dayaqdır hər təsəlliyə. Ümidsiz insanın ömrü gödəkdir. Yaşasın, yaratsın, var olsun deyə insana həmişə ümid gərəkdir. Ümid də bu gözəlliyə dəstəkdir. Ay, sağ olun, sağ olun, Sakı xan. Doğrudan gözəl əsərlərdir, ölməz əsərlərdir. Qədir, mən bunu səmimi söylürəm, valla. Misal Qurban olun musiqisi, sözləri Sabir Abidin olundu. Çox gözəl musiqilərdir. İllərdir, mən düşünürəm ki, Allah sizə can sağ versin, Qədir müəllim. İllərdə, bax, bu televiziyaya gəlsiniz, yenə bu ifaları istəyəcəklər sizdən. Ölməz musiqilərdir. Bəli, həqiqətən. Bax, bugün, elə bu dəqiqə, eyni zamanda 3 saat qulağa saq, yenə istəyirik. Yenə istəyirik, bəli. Möhürünü vurmuşsunuz, Qədir müəllim. Həqiqətən musiqilər, yəni, doğrudan belə, yəni ki... Alınmır, bəli, belə olur. Həqiqətən bu ilə, yəni, mən bu musiqilərə görə demirəm. Yəni, bizim çox gözəl sənətkarlarımız, çox gözəl musiqilər oxuyub. Məsələn, elə ifa, yəni söz, musiqi, ifa elə tamamlayıb. Yəni, bunlar ölməz musiqilər olub da, yəni, bunlar əbəliyyəti qovuşub da, yəni, bu musiqilər. Deyirsən, sehirli nağıl tək yuxularıma mən onudan da girə biləydim. Yuxudan duranda səni görmək üçün xəyala çevrilib səni görəydim. Görəydim necədir halın, əhvalın, görəydim haradadır fikrin xəyalın, hansı notla köklənib də əhvalın, həzin musiqi tək çala biləydim. Girəydim yuxuda kaş otağına, çiçəklər səpərdim mən yatağına, şirin öpücüklər gül yanağına, elə yuxundaca qala biləydim, sənə şirin layla çala biləydim. Yaxşı ki, əzizim, bu yuxular var, bir də görürsən ki, yayda yağır qar.
Ama boş hayaldan axı nə çıxar. Elə yuxundaca qala biləydin. Sənə Şirin Layla çala biləydin. Sağ ol, Naysa Güxan. Qədir mən bir gənc müğənnimiz var. Elvin, çox istedadlı bir müğənnidir. Elə sabah efirimizdə qonaq olacaq. Sizin bax bu ifanızı çox sevir. Elə verilişimiz gedə-gedə SMS yazdı ki, çox bəyənirəm. Həqiqətən ölməz ifalardan biridir və amin bizə baxır. Ona da salamlarımı göndərirəm. Təşəkkürlərimi bildirirəm. Və Goranboyun Qızılhacılı qəsəbəsindən 1 və 2 saylı Orta məktəbin pedagoji kollektivinə mən salamlarımı göndərirəm. Bizə baxırlar, izləyirlər. Yaşar Həsənova, xüsusi təşəkkürlər. Həqiqət xanım, Almaz xanım, İlhamə xanım bizə baxırlar. Çox sağ ol söylürəm. Son məktubu istəyirlər. Eşidəcəyik birazdan mütləq. İrəliyən dəqiqələrdə eşidəcəyik. Salamım olacaq hərbiçi oğlu olan Qurban müəllimə. Və dünən Ali müəllimdən icazə almışam. Elə ona da şeir yazdım bədaətən. Yəni, dünənki günlə bağlı, yəni hərbiçi də oğlu bir buyurun, gəlir, bir birisi də gedir ona buyurun, görə. Buyurun, çox buyurun. Dəyərli də insan, mənəvi dəyərli. Buyurun. Milli dəyərlərin toplusu səndə. Sənlə qonşu olduğuma sevindim mən də. Sən tək oğullar çox olsun vətəndə. Qeyrətli oğulsan sən də, ay qurban, sənin insanlığına olmuşam heyran. Hər keçən gün düşür ömürdən yarpaq kimi. Gənclik dalda qalır. Çox uzaq düşür. Ömrə gah qar yağır, gah sazaq düşür. Qohum qardaş bəzən çox uzaq düşür. Sən doğma insansan, ay qonşu, inan, şərəfli insansan, gəl, buna inan. Oğlun erşən vətənin keşiyində. Oğlanların Erşad, Hüseyin, Məzaim vətən laylası ilə böyür beşiyində. Gözəl günayınla balaların keşiyində. Daim dayanmısan, ay gözəl insan. Sənin mərtliyinə, qeyrətinə heyranam, inan. Həm dindarsan, həm qeyrətli ağıllı. Qəribə auralısan, iç dünyasın ağıllı. Hər iki Azərbaycan fəxr etsin belə oğullu. İnsanlığın diqqəti var, bax, səndə, sən tək oğullar çox olsun vətəndə. Dörd qardaşın tək bacısı Zeynəb kimi qızın var. Əxlaqlı ananın balasıdır, söyləməyə üzüm var. El içində hörmətin var, söyləməyə sözüm var. Elə dəstəkdə, xeyirdə, şərdə səndən inciyə bilməz əsassız heç kəs, heç yerdə. Gözlərində sevgi olsun hər zaman. Xoşbəxtlikdən sevinəsən hər bir an. Sənlə qürur duysun bu şeiri yazan. Həyat davam edir, ay qardaş, qurban. Sargül yağmur olubdu sizə heyran. Ay qurban, ay qurban. Çox sağ olun, çox sağ olun. Sargül xanım, təşəkkür edirəm. Qəna xanım. Sağ-salamat gəlsin balası da. Hal-hazırda ananız bizə baxır. Mənə söz vermişsin ki, Allah. Nə itiraf eləmək istəyirsiniz efirdən? Özü zəyən vurub baxalı hazırda. Xəttə qoşulmur. Hə, qoşulmaq xoşlamır. Bəli. Nə söyləmək istəyərdiniz? Ayın biri anamın ad gündür. Aa, təbrik edirik, əllərindən öpürük. Allah can sağlığı versin. Yeganə bir məhfumdur ki, əvəz olmaz. Hansı bir qüvvədir ki, onun qabağında baş əyirəm. Dizlərini əllərindən, ayaqlarından öpürəm. Və deyirəm ki, nə yaxşı ki, Tanrı səni bizə verdi, ay ana. Nə yaxşı ki, sən varsan, ay ana. Sən olmayan dünyanı istəmirik. Səninlə bir yaşayırıq. Nə yaxşı ki, bax, bu qədər gözəl övladlar böyütmüsən. Hər anaya ana demək olmaz, amma sən analar anasısan. Verdiyin süt halal, verdiyin tərbiyə halal, zəhmətin halal. Ana alnından öpürəm, gözlərindən öpürəm. Qəmər xan, nə vaxtsa ananızın xətrinə dəymisizmi? Hər birimizdə olur əlbəttə ki, bu incidirik. Ən çox bəlkə də incitdiyimiz də elə anamızdır. Ən çox xətrinə dəydiyimizdə hər günə hansı yaşda oluruqsa olaq. Elə özüm çox, üçün... Çox ağır tərbiyəli ailəmiz var, bunu hamı bilir. Yəni biz indiyə qədər, qədər mənim, həyatda bir tanrıdan, bir anamdan qorxmuşam. O da qorxmaq deyil. Bəlkə ya qorxudur, ya da böyük hörmətdir. Nəsə, mamam deyəndə deməyə, mamam, yaxşı eləmişəm. Bu sözə görə, orada bizə şey vardı, ev vardı, orada çörək pişirən evdi. Anam məni saldı ora, toyumun bir həftə qalmışdı, gəldir məni. Döydü? Nə ki var, döydü məni. Döydü məni də, həqiqətən, heç yadından çıxmaz. Çox üzr istəyirəm, toy günündə, toy paltarımın altında göm-göydü. Əllərinə qurban olum, ay ana. Məni döyən əllərinə qurban olum, ay ana. Nə yaxşı ki, sən bizə o tərbiyəni verdin. Biz onunla fəxr edirik. Və istərdim ki, bütün Azərbaycanın övladları, Qədir müəllim, bütün övladları, dünyada yeganə bir dəyər verdikləri yer anaları olsun, övladları olsun.
Çünki bəzən o qədər gecikirik ki, onlara dəyər verməkdən. Bəli. O qədər gecikirik ki, amma o zamanı qaytarmaq olmur. Qədir müəllim, varı dövləti ala bilirik, malikanalar ala bilirik, hər şey ala bilirik. Amma o zamanı qaytara bilmirik. Hansı ki borcumuz olan zamanı qaytara bilmirik. Və bu yaxınlarda mənim övladım üzr istəyirəm mənə bir kəlmə söz dedi. O boyda igid oğul gözləri doldu. Dedi ana dedi uşağının hələ 6 ayı oldu dünənləri. Sağ ol. Nənəm siz maşallah. Bəli, deyir, ana deyir mən deyir sənin qədrini indi bildim. Bu boyda deyir Əliyarın deyir barmağına bir şey olsa mən özümü öldürərəm. Sizin deyir o boyda ürəyinizə siz necə dözürsünüz bizi bu yaşa çatdırana qədər hər gününüz, hər saatınız nəyə bərabər oldu? Bax bütün övladlara o sevgini arzulayıram. Amin. Bax bu Ramazan günündə qocalar evinə gedirik, tənhalar evinə gedirik. Ürək dolusu belə elə bir anımız olmur ki ağlayamaq. Yəni dünyada atadan, anadan gözəl bir insan üçün hədiyə olarmı? Allah hamıya insaf versin. Bax, keçən dəfə getdi qəbr üstə, ölənlərizə rəhmət. Allah rəhmət. Qəbrimi üstün tutub, dedim, ay ata, ay qardaşım da rəhmətə gəlib cavan, nə olardı? Bax, qayıda bilərdiniz, qayıt. Siz öncə dediniz ki, kime qayıda? Əlbəttə ki, onlara deyərdik, qayıt. Heç olmasa bircə gündə olsa onların üzünü görərdik. Sevgi, o sevgidən çox insan yenə də yaşadan, ata-ana sevgisidir, valideyn sevgisidir və o sevgini Allah bizdən almasın. Aynen. O sevgini bizdən alan günü biz yox olmuş kimi bir şeylərik. Sadəcə şeytanın nəfsini bizdən uzaq eləsin və nə qədər ki biz dururuq, bütün valideynlərimə üzümü tuturam. Bu şərəfi siz bizə verdiniz ki, bu günləri biz o sözləri Dünya Televiziyasının qabağında doğrudan da başa əyməyə dəyəri, o qədər tərbiyəli, mənəvi bir verişlər hazırlayır ki və insanlara imkan verir ki o iç üzünü, iç daxilini desin insanlara. Bax mən bu sözləri harda deyə bilərəm? Mən harda deyə bilərəm ki övladlarınızı itirməyin, valideynlərinizi itirməyin və bu Ramazan gündə fürsətdən istifadə edeyim o qocalar evinə, uşaqlar evinə xeyriyyəçilik eləmiş Hacı xanıma, Gönçə xanıma, Salih müəllimə, Sahib müəllimə, Namik müəllimə. Bir də Laçın Ticaret Mərkəzində işləyən çox gözəl bir, necə deyərlər, yoldaş, vətəndaş var. Ona çox sağ olun bildirirəm, Samir bəyə, Yusif bəyə. Yəni, sizin kimi insanlar var olsun. Onların bəlkə də işinə ehtiyacı yoxdur. Amma onlar ki, ürəklərindən bir sevgi payı onlara paylayıb. Onlara görə təşəkkür edirəm. Və o mərhəməti Allah sizdən əsirgəməsin. Amin, amin. Həmişə ürəyinizdə olsun. Təşəkkür edirəm, əzizim. Minorlarda köklənmişəm ay günüm. Mənim də qayğıya ehtiyacım var. Nə olsun ki, qardaşım var, bacım var, amma mənim dağlar qədər acım var. Mənim də qayğıya, diqqətə ehtiyacım var. Yəni, bu diqqət və qayğını Allah heç kəsdən əsirgəməsin. Amin, amin. Sarkı xanım, təşəkkür edirəm. Qısa reklamlarımız var, reklamların ardınca son məktublarla qayıdırıq və daha sonra bir həmkarıma sözüm olacaq. Biopower 9, xüsusi tərkibə əsasında istehsal edilmiş Bioform T, arıqlama çayı bütün aptek və marketlərdə.
Yazdığın son mektup şu an elimde. Okuyu bağlıyorum her kelimeden. Demek ki yalanmış aşkın sevginde. Mutlu ol diyorsun sensiz olur. Yazdığın son mektup şu an elimde. Okuyup ağlıyorum her kelimeden. Demek ki yalanmış aşkın sevginde. Mutlu ol diyorsun sensiz olur. Teselli artık neyi değiştirir ki? Tahlille kavrimi bezdim bile ki. Ben zaten dünyada gün görmedim ki. Son zerbeyi vurdum bu son mektuba. Ayrılsak da mutluluğu dilerim sana. Katlanmak zorundayım gözyaşlarıma. Yazdığın haberin her satırına. Son mektubuna. Ayrılsak da mutluluğu dilerim sana. Katlanmak zorundayım gözyaşlarıma. Yazdığın haberin her satırına. Ecelimi yazsan da bu son mektubuna. Sevenler böyle yanarmış. Tanrı'nın verdiği canı bulalırmış. Benim kaderimde ayrılmak varmış. Her şeyi anladım bu son mektubla. Demek ki sevenler böyle yanarmış. Tanrı'nın verdiği canı bulalırmış. Benim kaderimde ayrılmak varmış. Her şeyi anladım bu son mektubla. Teselli artık neyi değiştirir ki? Halil'le kavrimi gazdım bile ki. Ben zaten dünyada gün görmedim ki. Son zerbeyi vurdum bu son mektubla. Ecelimi yazsan da bu son mektubla. Ayrılsak da mutluluğu dilerim sana. Katlanmak zorundayım gözyaşlarıma. Yazdığın haberin her satırına. Ecelimi yazsan da bu son mektubla. Ayrılsak da mutluluğu dilerim sana. Katlanmak zorundayım gözyaşlarıma. Yazdığın haberin her satırına. Ecelimi yazsan da bu son mektubla. Ayrılsak da mutluluğu dilerim sana. Katlanmak zorundayım gözyaşlarıma. Yazdığın haberin her satırına.
Çox sağ olun Qədir müəllim, təşəkkür edirəm, var olasınız. Sağ olun, sağ olun. Hörmətli tamaşaçılarımız, ən baxımlı səhər proqramı olan bu sabaha baxırsınız. Bütün televiziyaların əməkdaşları hal-hazırda bizi seyr edir. Hər kəsə salamlarımı göndərirəm, təşəkkürlərimi bildirirəm. Əvvəl əxsusda bizi ilə doğma olan, dostluq etdiyimiz bir televiziyalar, Space televiziyasının bütün əməkdaşlarına salamlarımı göndərirəm, təşəkkürlərimi bildirirəm. Və Mikail Güləddin oğlu baxır bizə hal-hazırda. Ay Mikail, sənə bir sərt mesajım var. Çox sərt. Bayram günü sənə bu lazım idi, bunu elədin. Sən ki, məndən də bax bu sözü eşidəsən, sən. Yadında saxla, sən heç bir zaman mənə rəqib ola bilməzsən, Mikail. Çünki mən çox, özün də bunu çox gözəl bilirsən ki, səndən qat-qat güclüyəm. Və son qoy artıq mənim efrimə gələn qonaqları efrimdən çıxmamış öz efrimi aparmağa. Görüş. Hansı idmançını çağıram, hansı müğənnini çağıram, məndən qabaq aparır. Son qoy buna, xahiş edirəm. Artıq bu sənə son mesajım, son məktubumdur. Bax, deyirəm sənə. Son məktubumu yoxdurdu sizə. Elə eləmə ki, səni bir də bax bu sabaha dəvət edeyim, bax elə burada duelə çıxım sənlə. Eləmə. Onsuz da bilirsən ki, səni məğlub eləyəcəm. Bunu bilirsən ki, sən mən Əminə xatınam. Bu mənim sənə son sözümdür, son kəlməmdir. Vəssalam, Mikail. Artıq sənə söz deməyəcəm. Proqramımız davam edir. Bu sabaha baxırsınız. Çox gözəl abu hava ilə, çox gözəl notlara köklənmişik. Bugün Əli Sevgidən danışıq. Qəmər xanım. Əl çatmaz sevgi deyilən bir sevgi də var. Platonik sevgi deyirik. İnsanlar var ki, illərlə yaşayır bu sevgi ilə. Bilir ki, əli çatmayacaq. Bilir ki, onsuz da sonu yoxdur bu sevgini. Mümkünsüz bir sevgidir. Deyil. Yəni, bunun sonu yoxdur. Amma yenə sevir. Qarşılıqsız, yəni, olmayan sevgi insan özündə kimisə sevə, onun cavab almaya, o, məncə, zəif bir bənddir insan özü üçün, bir zəiflikdir. Razısız Qədir məndən. Yəni, ömür bu, oğlum, mənim həyatımda o qədər belə insanlar olub ki, hətta mənə qarşı da belə bir şey olub. Yəni, insan ömrün sonuna qədər sadəcə sevmək arzusunda olub. Hətta cavab almayaraqdan yenə sevib, illər keçib, hətta ömrün sonunda gəlib o sevgi ilə də həyatını dəyişib. Mən onda hiss elədim ki, o insan daxilən bir zəifliyi var. Yəni, özünə qarşı mübarizə apara bilməyib. O sevgini mən qəbul eləmirəm. Amma o sevgini mən qəbul edirəm ki, qarşılıqlı olsun, təmənnasız olsun. Yəni, indi elə bir zamanaya gəlib çıxmışıq ki, bu heç də gizlin deyil. O qədər biz bu dəqiqə nikmin olmuşuq ki, bu sevgiyə qarşı, o qədər sevgini ucudaşdırmışıq ki, hər insan bu dəqiqə sevirəm deyərək arxasında çox böyük-böyük, necə deyərlər, mənalar güdürlər. Biri sevgisindən maşın istəyir, biri sevgisindən ev istəyir. Yəni, həqiqətən də o sevgini ucuzlaşan bir şeylər var. Amma çox az da olsalaraq da o sizin deyiniz bir sevgi var ki, insanı insan olaraq, insanı özünə bənzər, öz xasiyyətinə bənzər olaraq bir şəxsiyyəti görüb və onu sevir. Və bu sevgidə mənə elə gəlir ki, heç vaxt ölmür. Həqiqi əbəli sevgi, bax, budur. Biz həmişə o sevginin, bax, o Qədir müəllim oxuyan mahnılar da elə o sevgilər üçündür. Bir acıca bir söz dedi, deyil, əgərlər, sən də qədər budursa, mən sevginin qədərlə ölməliyəmsə, qoy elə bu sevgi ilə də ölüm. Amma təmənalı sevgi məncə bu sevgi deyil. Qəmər xanım, bir də sevgi var ki, gecikmiş sevgi dediyimiz sevgi var. Ömrümüzə gec gələn sevgilər var. O sevginin ən böyük dəyəri də elə gecikmiş sevgi olur. Ən qiymətli sevgi də elə gecikmiş sevgi olur. İnsan təsəvvür ki, özünü tamamlanmış bir insan şəklində görür. Müdrik bir formada, müdrik bir yaşa çatanda sevirsənsə, deməli nə qədər böyük o sevgidir. Sən artıq insanı tam sırf şəffaf görürsən. Sən onun xasiyyətlərini aydınlaşırsan. Elə bir zaman gəlir ki, artıq sən görürsən ki, o yaşda sən bir insanın o xasiyyətlərini qəbul edirsənsə, ən böyük xoşbəxt sevgili o sevgidir. Yəni, mən buna gecikmiş yox, tam zamanında gəlmiş sevgi deyərəm. Ola bilər insan, Türkiyədə yadınızdadır, Qədir müəllim, bir neçə il bundan öncə bir papaqçı ilə bir xadiməçi evləndi. Papaqçının haradasa bir 90 yaşı vardır, qadın bir 80 yaşı. Bütün müğənnilər onların toyunda iştirak elədilər. Və onlar etiraf elədilər ki, biz ömrümüzün son anında bir-birimizi tapdıq. Və onların çox böyük bir möhtəşəm toyu keçirildi. Yəni, o qədər insan mənən o insanı tapdı ki, özünə. Əsas sevgini tapıb, doğru. Əsas sevgini. Və deyir ki, xoşbəxtdir ki,
Heç olmasa həyatımızın sonunda o təmiz sevgini anladım. Sevgi bax, sevgi budur. Mən buna hər deyirəm. Kəmər xanım, bir sevgilidən gələn dərd də sevgilidir insan üçün. Onu Qədir müəllim qoy desin. Qədir müəllim. Sevgilidən gələn dərd də sevgilidir. Elə bu sevgilindən gəlibsə bu dərd bala, ona da bir sevgi ilə yanaşırsan. O da sənin çox xoşdur. Vay o gündən ki, deyəcəksin Sargül xanım, elə yeri gəlmişkən, hal-hazırda bizi bilirəm ki, izləyənlər var, elə mükəllin də sevdiyi bir şairə sizə deyim, biləsiniz. Xoşbaxt olun, o mənim şeirimin qəhrəmanıdır. Eyni gündə doğulmuşuq, elimin, Qubatlı elinin fəxridir. Və onun dediyi şeirlər, onun yazdığı şeirlər bizim hamımıza ruhu mən şeir deyəndən sonra da şeir demir. Yo. Biləsiniz Sargül xanım da şeir deməyə belə mümkün deyil. O ad günümüzdən diski mənim Mikail oğlumdadır. Nə vaxt görürsəz alıb saxlayarsınız məndə. Mütləq, o yəni mənlə görüşməyi biraz hələ ki çətinli çəkir, evi yoxdur. Ondan doğrudan ona gözəl şeir yazmışım. Bəli, doğrudan da. Bu kitabda sizə yazdığım şeirdə gedəcək. Sərgül xanım, şeiri hazırlayın mütləq şəkildə. Vüqar Xəlilov hal-hazırda bizi izləyir. Hərbi üçün müğənni eyni zamanda. Salamlarımı göndərir dostumuzdur, əzizimizdir. Və yeri gəlmişkən yeni bir işbirlikləri olub. Gözəl xanımımız, Ruhəngiz xanım Musəvi ilə gözəl bir duet hazırlayıblar yaxın günlərdə. Elə mənim özümə də göndərdi, çox bəyəndim. İndi günah nə səndədir, nə məndə. Və dəvət eləyəcəyik. Və elə dünən Nərə Roza xanım Zərgərlə də bizim efirimizə gələndə söylədi ki, gözəl bir duet hazırlayıblar Yaşa mənim xalqım ifasına. Belə nəzərinizə çatdırım ki, Vüqar Xəlilov da bizim bax bu sabahın kəşfidir. Mən salamlarımı göndərim. Elə bax, Qaradağ rayonuna buradan salamlarımı göndərəm, təşəkkürlərimi bildirəm, baxdığınız üçün, izlədiyiniz üçün. Vüqar, səni də yaxın günlərdə gözləyirəm efirimdə. İnşallah elə Ruhəngiz xanımdan görmək istəyirəm, alim onun nəzərinə çatdırım. O gözəl dueti də elə bax burada dinləmək istəyirəm. Mən çox istəyirəm ki, gözəl bir papuri dinləyək, daha sonra sizin şeirinizi mütləq eşidəcəyim, mütləq. Qədəm, buyurun zəhmət olmasa.
Sen geldin gelişinle, sevinç getirdin bana. Sözünle gülüşünle, sevinç getirdin bana. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Sen giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Sen giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gelişine hemen kurban, gidişine yamaldım. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Sen giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Sen giden o yollara bakarım, bakarım, bakarım. Eşkinin hasretine yanarım, yanarım, yanarım. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Gittin bu ne gidiştir ah, sevincimi yapardın. Gittin bu ne gidiştir ah, yüreğimi kopardın. Aha, qanındayam mən. Səni qoruyacam mələklər kimi. Çiyninə qoymuşam. Yanındayam mən. Deməli, gəlməli, mən bu sözü deməsəm, yəni ürəyim partlar. Mən indi bildim ki, musiqi nə deməkdir? Ruhi qidadır. Siz burada oxuyan zaman, mən orada bir dənə səhnənin şahidi oldum. Deməli, orada bizim operatorlardan biri bir sevgi dastanı yazdı. Əsərin qəhrəmanın özü-özündən xəbəri yoxdur. Deməli, siz nə oxudunuzsa, o sözlər, o insan gözləri ilə
Emre xan, ona da deyin. Deyin, gəlsin. Emre xan da həsrələdi. Valla, varam da bu sevgi. O, doğrudan da... Platonik sevgidir. Sadəcə olaraq o insan hipnoz oldu. Orada hipnoz oldu. Platonik duyğu. Gözəl musiqi, elə sevgiləri bəstəliyəm. Allah dəyməsin, bu da paylaşılmaz bir insan. Bugün evə mənə elə gəlir ki, bax bu dəyir. Evə getməyəcəksin. Yalandı, bütün bak indi telefonda bütün küsənlərə mesajlar getdi, barışmaqlar getdi. Mən buna əminəm. Allah sizləri var eləsin. Allah bizim cavanlarımızı bax belə təmiz sevgini versin. Musiqidən duyğulansınlar, vardan dövlət. Qəbər xan, inanın mənə. Mənəvi var, dövlət odur. Ən gözəl şey, halal olsun uşaqlar sizə. Mən sevirəm bizim belə gənclərimiz var. Belə musiqini duyub, gözlərinlə o sevgini ötürməklərin görəyiniz, Qəbir müəllim. Valla, mən onların hər birini çox istəyirəm, inanın mənə ki, bir gün olur ki, kefsiz gəlirəm, həmin an uşaqların bütün günü keyf olmur. O qədər o auram olaraq sirayət edir ki, ona görə çalışıram ki, əsəbi olmayayım, gərgin olmayayım ki, sizə də keçirtməyim bu uşaqlar. Mən də sizi çox istəyirəm. Haradasan, doğrudan gözəl, söz musiqi gör necədir. Razim Paşayevindir, sözü də musiqisi də Razim Paşayev. Öpürəm Razim müəllim. Bir yazmaq, yazmaq, oyama, onu oxuyan oxuyor. Təbii ki, təbii ki. O sözü, o... Yox, bilirsiniz, mən, məsələn, bir ifaçı kimi, yəni mən deyim də sizə, yəni bilirsiniz, bir o musiqi birinci, o söz musiqi birinci məni, yəni qanı eləməlidir. O, belə, o məni tutmalıdır. Mən onu tutanda, artıq mən bilirəm o musiqinin içinə girəcəm, mənim girəcəm. Bir tema mənə tutmalıdır. Söz musiqi mənə tutmalıdır. Mən yaşamalıdır. Çünki mən yaşamasam, mən yaşada bilmərəm. Mən yaşamalıyam, özüm. Mən oxuduğum musiqi ilə özüm yaşayam. Mən özüm çıxamalıyam. Mən bilirəm, çünki məndə o hisslər çox güclüdür. Mən onu yaşayanda, mən bilirəm, artıq tamaşaçını yaşadıram. Artıq yaşadacam. Mən yaşaya bilməsəm musiqi ilə yaşadam, demək tamaşaçını yaşadam. Gəldim, biz İlhamə Quliyeva rəhmətliyik, Allah ona rəhmət eləsin. Çox da belə nasirəsi yox idi, amma biz mahnı yazmaq. Mənə xayişdir ki, Qəmər xanım, sən də gəl, bir mahnı yazmalıyıq. Buyurun, mahnı biraz işləməliyəm mahnı üzərində, sözünüzün qüvvəsi. Biz də getdik studiyaya, bu studiya gəlində heç belə mahnı yazmaq belə istəmirdi, deyilərsə biraz ağrıyıram. Və oraya girəndə eşitdi ki, bu musiqi sintizatorda, yəni orada musiqinin çalan yanında olan oğlan, dedi ki, bəs həmin xanım haradadır, dedi, o bəs gözümə görünmür. Oğlan ağlayaqla dedi ki, o həyatını dəyişib, həmin xanım səndin həyatını dəyişib və İlhamə xanım da bu mahnı işləndə tutuldu. Və inanırsınız, o mahnı ki, o yazacaqdır, yəni duruna qatıran uçub gedirsiniz, mənə sevgilən bir xəbər gətirin, onun bir fenomen mahnısı var. 10 dəqiqədə o mahnını elə oxudu, ağlaya-ağlaya. O mahnı 10 dəqiqədə elə yazıldı. Yəni, o həqiqətən, o dedi ki, bəlkə də Qəmər, mən ömrüm boyu o mahnını elə oxumazdım. O həmin dəqiqə o ki, xəbəri eşitdi, o insanın içinə girdi. Qədir Məhməd də demişkən, o mahnı yalandı. Yəni, həqiqətən də bu günləri yazmaq o qədər asandı ki. Qəmər xanım, sözün demək var, elə söz var ki, inanın, elə sevgi ətrafı var ki, o sevgi ətrafını eləyirsən, nəyin ki sevgi, heç nifrətdən də əsər alamət yoxdur sözdə. Amma elə bir insana acı bir söz deyə bilərsən ki, o sevginin içində o qədər sevgi var, o qədər sevgi var, o sevgidən danışacaq reklamlarımızdan sonra. Qısa reklamlar kanala dəyişməyin. Ramazan sevincini yeni mənzilinizdə yaşayın. İyun ayının 30-una kimi Kristal Abşeron layihələrində çıxarışlı və tam təmirli mənzilləri aylıq 182 manata əldə edin. İlkin ödəniş 6426 manat. Ətraflı 018-64-2-0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Sumqayıtlara xoş müjdə. Sizin rəğbətinizi qazanmış Türkiyə istehsalı Belisə Mebel mağazası qapılarını yeni ünvanda üzünüzü açır. Yeni ailə quranları, yeni mənzilə köçənləri, bir sözlə hamını iyunun 24-dən 28-nə dək Belisə Mebelin açılışı və Ramazan bayramına özəl olaraq bütün mebel dəstlərini 50% endirim kampaniyasından yararlanmağa dəvət edirik. Üstəlik kampaniya müddəti ərzində sizi dəyərli məişət avadanlıqları, soyuducu, televizor və digər hədiyyələr gözləyir. Bundan da əlavə, siz istədiyiniz mebelləri 12 ay faizsiz kreditlə əldə edə bilərsiniz. Ünvan, Sumqayıt şəhəri, Sür küçəsi, Sumqayıt plazanın yanı.
Başım ara bir yenese. Çıkmadın sözümden yok diye deyese. Hayala gittinse yolun bir oldu ya. Getmedin sözümden yok diye deyese. Belki mehbetin hükmü beledir ya. İncidin ara bir küstün ara bir ya. Sen mənə qiqətən gülüm. Rüya san rüyaya qurban olaram gülüm. Bəlkə məhbətin hökmü belədir ya. İncidin ara bir küstün ara bir ya. Geleceksen gözünde könlünde yalnız sen beni aktaracaksan mene yere gelir görüşeceğiz sevgilim uzun sürmeyecek bu yasak bu gam sevgilim mene yere gelir görüşeceğiz sevgilim uzun sürmeyecek bu yasak bu gam sevgilim mene yere gelir benim geniştir büyüktür senin ürün mene ele gelir benim çiçeğim geniştir büyüktür senin ürün belki mehmetin hükmü beledir ya incidin ara bir küstün ara bir ya. Sözümden yok diye deyesen hayala gittinse yolun bir oldu yar getmedin sözümden yok diye deyesen belki mehbetin hükmü beledir ya incidin ara bir küstün ara bir ya. Sen mene qiqətən gülüm. Rüya san rüyaya qurban olaram gülüm. Bəlkə məhbətin hökmü belədir ya. İncidin ara bir küstün ara bir ya. Geleceksen gözünde könlünde yalnız sen beni aktaracaksan mene yere gelir görüşeceğiz sevgilim uzun sürmeyecek bu yasak bu gam sevgilim mene yere gelir görüşeceğiz
ey sevgilim, uzun sürmeyecek bu yasak bu gam sevgilim. Meleğe gelir benim çiçeğim, geniştir büyüktür senin yüreğim. Meleğe gelir benim çiçeğim, geniştir büyüktür senin yüreğin. Belki mertin hükmü beledir ya, incidin ara bir küstün ara beni ya. Belki mertin hükmü beledir ya, incidin ara bir küstün ara beni ya. Min yaşa. Sevgi nasıl? Peki sen dedin ki mahallara fikir verin Emine Hanım. Bəli. Her kuplette ne kadar sözler var. İndiki mahallar gittin geldin. Bəli, bəli. Kısa misralar. Ama bu yaşayır deyə bizə xoş təsir eləyir. Yəni o sözü müxtəlif formada bak. Ancaq o qədər təbii onun qanına işləyib ki. Ona görə deyirəm məni kənar yerdə axtarma gülüm. Damarında axan qanındayam mən. Səni qoruyacam mələklər kimi. Çiğnine koymuşam. Gelsin abi ayağından söylediğiniz şiirler zahmet olmasa. Baş üstü. Başınız ağrımasın buyurun. Elini üzme elimle. Yanımda ol sen benim. Acısıyla şiriniyle canımda ol sen benim. Tek isteğim tek arzum yanımda ol sen benim. Benim için farkı yok dünyanın arasında. Gel yaşayak azizim dilekler adasında. Deyilen fikirler değildir əbəs. Bu istek ürəkdə yaradır həvəs. Boş yerə yazmır ki şair olan kəs. Kiminsə arzusu o qəlb adasında. Gəl yaşayaq ürəyim mələklər adasında. Xoşbəxtlik eləcə pul para deyil. Ürəkdə iz qoyan tək yara deyil. Nigaran baxışlar tək ora deyil. Sevdiyi dilbərinin ürəkdən istədiyi gözünün baxışında, butasında gəl çıxaq. Güldərməyə mələklər adasında. Nə olar gözəlim insaf etbarı, sənlə birgə seyr edək baharı, eşk gəmisini döndər sahilə sarı. Oturaq diz-dizə, baxaq göz-gözə, birgə seyrə çıxaq diləklər adasında. Qartal zilvərərdə görünməlidir, ilan da yerlərdə sürünməlidir, paxıllar dünyadan silinməlidir. Bəli. Bizsə gəzək gözəllik ortasında, arzularımızı deyək diləklər adasında. Çox sağ olun Sərgül xanım, təşəkkür edirəm. Qədir müəllim, bir tamaşaçımız yazır, bizə 17-12 nömrəli tamaşaçımız. Qədir müəllim oxuyanda mən özümü başqa dünyada hiss edirəm. Hamımız eləyək, Allahın qorusun. Bəli. Səni Allah qorusun Qədir müəllim. Allah səni qorusun. Və inanın ki Əminə xanım, bax, mənəvi sərvətsiz, mən onu hər yerdə deyirəm. Bəzən xəyallara dalmaq istəyir Qədir müəllim. Nə qədər çalışırıq ki o xoş xatirələrin birini qaytara bilmirik. Amma siz oxudunuz. Bütün keçmişdən bugünə, bəlkə də gələcəklərimiz düşdü ya, hamısını yaşadıq və xoşbəxt olduq ki, bir anda bu xoşbəxt anları çox az olur, Qədir müəllim həyatda. Yəni, bax, bəlkə də illərlə çalışırıq ki, bax, belə bir xoşbəxt anları yaşayaq, amma tapa bilmirik, amma bugün biz o xoşbəxtləri yaşadıq. Qədir xanım, bu xoşbəxtliyi bizə yaşatdığı üçün, başda Ramiz müəllim olmaqla, İlmarə xanım olmaqla, alim müəllim olmaqla, bu gözəl mələyim olmaqla ki bizi Qədir müəllimlə görüşdürür, rastlaşdırır. Hamınıza təşəkkür edirəm. Dünya TV-nin bütün kollektivinə. İlin günün əziz olsun. Əminə xanım, Allah sizi yerin göynası bu Ramazanın duaları ilə feyziyab etsin və Qədir müəllimi başımızdan əsk eləməsin. Sağ olun. Allah korusun, Qədir müəllimə Allah korusun. Qədir müəllim, bir neçəli bundan öncə bizim rayonda bir qızı, bir oğlan istəyirdi. Gəldim Qədir müəllimə, küsmüşlər. Bu oğlan da bir də qırmızı 06-sı var idi Qədir müəllim. Sizin o mahınızı qoyurdu, qayıt, qayıt, ömrümə gülmə qayıt. Səhər saat 7-dən, axşam saat 11-ə qədər maşınla onun evinə qayıt, qayıt. Axırda oğlanın atası o qədər əsəbləşmişdi ki, maşını bir dəfəri qalmışdı əlindən. Yəni, həqiqətən də bəzən insanlar, siz xoşbəxt insansınız ki, o sevgiliyiz adamlara o sözləri çatdıra bilirsiniz. Adam var ki, o sözü də sevgisini etiraf elə bilmir, qalır qıvrıla-qıvrıla. Amma sizin kimi çəlis, o həzin səslə, o Allah vergisi ilə, o bəzən mahnı vasitəsilə kiməsə o sözlərimizi çatdırır.
Yaxşı ki var sizə gətirməli. Allah can sağlığı versin. Bəli. Hörmətli tamaşaçılarımız, 5-ci gündə çox maraqlı bir efrimiz olacaq. Birazdan söyləyəcəm əlbəttə ki, sizlər üçün nələr olacaq. Sadəcə mövzunu söyləyim ki, mövzumuz gedək üzü küləyə. Bunun əksidir yəni. Sevgilim tut əlimdən gedəyim. Çox bəli, maraqlı bir mövzudur. Maraqlı bir mövzunu müzakirə eləyəcəyik. Bax, 5-ci gün məhz mən bu mövzunu müzakirə eləyəcəm, elə sizlərlə bərabər. Mən düşünürəm ki, elə bax, mövzumuzun davamı 5-ci gün olacaq özəl buraxılışımızda. Maraqlı da qonaqlarımız olacaq, sizlər üçün hörmətli tamaşaçılarımız. Çalışırıq əlimizdən gələni edirik ki, ruhumuzu oxşayaq, zövqünüzü oxşayaq, sevdiyiniz, seçdiyiniz insanları dəvət eləyək, marifləndirici bir proqram hazırlayaq ən azından. Əlbəttə ki, bunu duyanlar da var, duymayanlar da var. Əlbəttə ki, bizim borcumuz onu duyanlara onu çatdırmaqdır. Və düşünürəm ki, məqsədimiz, məramımız elə bundan ibarətdir ki, biz də bax bunu eləyirik. Tamaşaçılarımız üçün, tamaşaçılarımıza təqdim eləyirik bunu. Bax, beləcə, hörmətli tamaşaçılarımız, çox təəssüf ki, efir vaxtımız bitir. Bəli, çox təəssüf. Mən bugün efrimizdə olan qonaqlarıma dərin təşəkkürlərimi bildirəm. Çox sağ olun Qəmər xanım, Sarıgül xanım, çox sağ olun Mərov. Qədir müəllim, siz bizim üçün çox doğma insansınız, əzizsiz valla. Hər zaman studiyamızda yeriniz görünür, ifalarınızı eşitmək istəyirik, dinləmək istəyirik. Bütün elə bax, kollektivimiz adından bunu söyləyirəm. Allah sizə can sağlığı versin ki, biz də nə qədər ki, dünya televiziyası var, nə qədər ki, bu sabah var, biz də sizi mütəmadi olaraq dəvət edək. Gəlin, bax, bu gözəl ifaları sizlər üçün, tamaşaçılarımız üçün təqdim edin. Hörmətli tamaşaçılarımız, sabah yenidən qismət olsa inşallah sizlərlə görüşəcəm. Sonda isə gözəl bir ifanla yekunlaşdırıq proqramımızı. Sağ olun, Allah amanında, sabaha qədər. Buyurun, zəhmət olmasa. Sönmüş gün olum, razı olma ömür boyu qul olum. Bu sevdada yalnız sənə möhtacam. İstəyirsən xoşladığın gün olum, həsrətindən yanıb sönmüş gün olum. İstəyirsən xoşladığın gün olum, həsrətindən yanıb sönmüş gün olum. Razı olma ömür boyu. Bu sevdada yalnız sənə möhtacım. Qaçma məndən ərə axır mənim sən. Bu sevdada yalnız sənə möhtacım. Bu sevdada yalnız sənə möhtacım. Qaçma məndən ərə axır mənim sən.
yanındayım bırakmış derim sen. Dağlarımda duvarsan çelim sen. Saçlarımda iz bırakmış derim sen. Kaçma benden evvel ahır benim sen. Bu sevdada yalnız sana mühtacım. Dağlarımda duvarsan çelim sen. Saçlarımda iz bırakmış derim sen. Dağlarımda duvarsan çelim sen. Saçlarımda iz bırakmış derim sen. Kaçma benden evvel ahır benim sen. Bu sevdada yalnız sana mühtacım. Kaçma benden evvel ahır benim sen. Bu sevdada yalnız sana mühtacım. Bu sevdada yalnız sana mühtacım. Kaçma benden evvel ahır benim sen. Bu sevdada yalnız sana mühtacım. Bu sevdada yalnız sana mühtacım. Kaçma benden evvel ahır benim sen. Kaçma benden evvel ahır benim sen. Bu sevdada yalnız sana mühtacım. Bu sevdada yalnız sana mühtacım. Kaçma benden evvel ahır benim sen. Bu sevdada yalnız sana mühtacım. Bu sevdada yalnız sana mühtacım. Kaçma benden evvel ahır.